TikTok'da videolarınıza baxış göndərib o videolarınızı keşfete sala bilərsiniz. Bunu bilmirdiniz. İndisi gəlin sizə necə edə bilərsiniz göstərim. Sadəcə videonu sona qədər izləyin dostlar. Qısa bir şəkildə çox vaxtınızı almayacağım. Dostlar tamamilə gerçək baxışlar olduğu üçün videolarınızın keşfete düşmə ehtimalı %90 artır. Eyni zamanda videonuza bəyəni və kayd etmə, yorum da necə göndərə bilərsiniz onu da göndərəcəm. Üçünü bir yerdə həll etdikdən sonra videonuzun %90 keşfete düşdüyünü özünüzdə görəcəksiniz. İndi isə gəlin necə edə bilərsiniz? Güvənli olaraq necə edəcəksiniz onu göstərim. Videonun sona qədər izləyin. Dostlar ilk öncə TikTok hesabımıza gəlirik. Hər hansı bir videonuzu seçirsiniz. Seçip götürdünüz bu videonuzu, kopyalayırsınız. Videonuzu kopyaladıktan sonra Google'a gelirsiniz. Saytın adını göstərdiyim an sayta daxil olmayın. Necə edildiğini qısa bir şəkildə göstərim. Videonun sona qədər izləyin ki, siz də rahat bir şəkildə istifadə edəsiniz. Takipçi.com yazırsınız. Bu sayta daxil olursunuz. Yaşıl loqolu sayt olmağına diqqətli olun. Azərbaycan saytı olmağına da diqqətli olun. Xarici saytlara gedib pulunuzu, yəni heç kimə qaptırmayın dostlar belə deyək. TikTok paketlərinə gəlirsiniz. TikTok izlənmə, bəyəni paketlərindən hər hansı birini seçərək videolarınıza bəyəni, baxış göndərə bilərsiniz. Tamamilə gerçək bəyəni və baxışlardır.